Regionda vacib hadisələr baş verir. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu noyabrın 15-də Tehranda İranlı həmkarı Hüseyin Əmr Abdullahyanla birgə keçirdiyi mətbuat konferansında deyib. Regional məsələlərdə dialoqun davam etdirilməsi daha əhəmiyyətlidir. Cənubi Qafqazın sabitliyi xüsusilə 3+3 formatı ilə bağlı İran tərəfi ilə müzakirələr aparırıq. Həmçinin İraqın Əfqanistanın sabitliyi üçün İran və Türkiyənin mühüm addımlar ata biləcəyini düşünürük deyə o bildirib.